Son zəng günü ilə əlaqədar olaraq hər il Dövlət Yol Polisi İdarəsi tərəfindən profilaktiki tədbirlər həyata keçirilir, xəbərdarlıqlar edilir. Lakin neqativ hallara da rast gəlinir. Belə ki, son zəng günü məktəblilər valideynlərinin qohum və tanışlarının avtomobillərini, xüsusilə son illərdə palına almış maşın kirayə götürərək avtohuliqanlıq edib şov göstərirlər. Bu isə təhlükəyə, hətta ağır qəzalara gətirib çıxarır. Məzun olan şagirdlər arasında qəzaya düşərək həyatını itirənlər az deyil. Təəssüf ki, əlamətlər özəl bir gündə yeni həyata qədəm qoyan gənclər belə qəzaların baş vermə ehtimalını bilərək özlərini riskə atır və pis örnək olurlar. Məhz bu baxımdan valideynlər öz məsuliyyətlərini dərk etməli və avtomobili övladlarına verməməlidirlər. Avtosfera saytının rəhbəri, nəqliyyat eksperti Elməddin Muradlı məsələ ilə bağlı məzun və valideynlərə çağırış edib. Bəzi valideynlər uşaqlarının hər istəyini həyata keçirərək onların sevgisini qazanacaqlarını düşünürlər. Yaxud övladının özəl günündə maşının açarını ona təqdim edərək arzusunu gerçəkləşdirdiklərini zənn edirlər. Bunun əvəzinə onlar övladları ilə maarifləndirici söhbətlər aparmalı, onların gənclik həvəsinin təhlükə ilə sonlana biləcəyini izah etməlidirlər. Ekspert işin qanuni tərəfini də diqqətə çatdırıb. Valideynlərin sürücülük hüququ olmayan şəxsə nəqliyyat vasitəsini bilərəkdən vermələri inzibati məsuliyyət yaradır. Qanunvericiliyə görə belə halda həm avtomobili idarə edən şəxs, həm də maşının sahibi cərimələnir. Təbii ki, nəqliyyat vasitəsini idarə edən şəxs sürücülük hüququ olmadığı üçün, avtomobili ona verən vətəndaş isə bu halı bildiyinə görə məsuliyyətə cəlb olunur. Bu işin yaxşı tərəfidir, yəni tətbiq olunan maddi cəzanı ödəməklə iş sonlanır. Lakin xəsarətlə, yaxud ölümlə nəticələnən yol nəqliyyat hadisələrində həm məktəblini, həm də valideynini cinayət məsuliyyəti gözləyir. Onların azadlığının məhdudlaşdırılması kimi ağır cəzalarla nəticələnə bilir. Ona görə də belə xoş gündə hər kəs diqqətli olmalıdır və məsuliyyətini dərk etməlidir. Nəzərə almaq lazımdır ki, məktəb onun ətrafı həm müşahidə kameraları, həm də mülki geyimli polis əməkdaşları tərəfindən nəzarət altında saxlanılır. İstənilən halda belə halların qarşısını alınsa da, bəzən istisnalar olur. Diqqətdən yayınmağı bacaran, qəflətən ortaya çıxan şəxslər məktəb və kənar ərazilərdə təhlükə yaradırlar. Ona görə də valideynlər və məzunlardan xahiş edirik ki, bu cür qanunsuz əməllərə yol verməsinlər. Bir sözlə, son zəng tədbirini son mənzilə çevirməsinlər. Nərmin Əkbər, Avtosferas. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.